Salam, sənin səsinə baxırsınız. Sumqayıt şəhər sakini Bəxtiyar Hüseynov iddia edir ki, Sumqayıt Travmatologiya Xəstəxanasında çalışan Fuad Ağayev adlı həkimin səhlənkarlığı ucbatından qolu şikəst qalıb. Vətəndaş 17 aydır ki, həkimin ard-arda 3 səhv əməliyyatı nəticəsində hazırda qolunu işlədə bilmir. İşsiz qalan ailə başçısı övladlarına çörək almağa belə pul tapmır. Mən işləmirəm, 17-18 ay hərçin mən şikəst edib oturduğum evdə, mən bunu işləyə bilmirəm də. Mən bu uşağı hardan alım ki, o təminatını ödeyim? Uşaqdır, park istəyir, hamı gedir parka, bütün qonşular burada. Bunu mən apara bilmirəm. Mən bu pulum, yol pulum yoxdur yerimə. Nəyə ki, parkda ona karusellərin pulum verəm. Mən dözə bilmirəm, bu ağrıya acıya dözə bilmirəm. Bu səbrim çatmadı mənim. Mən 4 dəfə bu qolumdan əməliyyat almışam. Məndə səbir qalmayıb. Bu həkimlər mənə şikəst edib yaman yana qoyurlar. Həkim 1500 manat qarşılığında vətəndaşın qolunu 3 dəfə əməliyyat edib. Nəticə isə əvvəlkindən də pis olub. Hazırda Bəxtiyar Hüseynov qolunu istifadə edə bilmir və iddia edir ki, həkim səhv sümüyü kəsib. Deyəm, salama sümüyü. Bu sümüyü mənim kəsib. Özü kəsib. Bu salama sümüyüdür. Məncə bu sümüyü əməliyyat eləməli idi. Bu sümüyü salama sümüyü kəsib bunu. İndi bu sümüyü də bir sümə gəlmir. Əvvəllər tikintidə çalışdığını deyən Bəxtiyar Hüseynovun sözlərinə görə, hazırda heç bir fiziki işlə məşğul ola bilmir. İşsiz qalan ailə başçısı övladlarına çörək almağa belə pul tapmır. Artıq ağrılara da dözə bilmədiyini deyir. Bu uşağımı görür, mənim qolumu şikəsi. Görür, həkimlərdən mən narazıyam. Deyir, ata deyir, mən böyüyəndə deyir, uşağa heç kim olacam. Özə pulsuzları deyir, pul almayacam. Kasıbadan pul almayacam. Pulsuz eləyəcəm, deyir. Ata desən, həkimə pul verə bilmirsən, həkim də sənin qolu yaman yana qoyub. İşləyə bilmirsən, deyir atacaq. İttiham olunan həkim isə deyir ki, Bəxtiyar Hüseynovun qolu 10 il öncə səhv müalicə olunub. İndi o yaranan problemi qısa vaxt ərzində aradan qaldırmaq mümkün deyil. İki sinir sınıb, solunub, biçmişdir bir-birinə. Mən də heç vaxt onu nəzərəsiz qoymamışam. Sadəcə onu dərsin ki, ki, mən nəzərəsiz qoymuşam, yox. İşsizlik müavinəti və ya ünvanlı sosial yardım alması ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ilə bildirdilər ki, vətəndaş yaşadığı ərazi üzrə Sosial Müdafiə Fonduna müraciət etməlidir və vəziyyəti araşdırıldıqdan sonra ona qısa zaman ərzində cavab verilir. Vətəndaşın işlə təmin edilib-edilməməsinə gəlincə isə Sumqayıt Şəhər İcra Hakimiyyəti ilə əlaqə saxlamaq cəhdlərimiz boşa çıxdı. Saatlı sakini Vüsal Axundov ailəsi ilə birgə Mikail Mişvik küçəsi ev 9 ünvanında kirayədə yaşayır. Ölkə başçısından başqa hara və kimə müraciət ünvanlamağı bilməyən vətəndaş deyir ki, sosial vəziyyəti olduqca ağırdır və kirayə pulunu güclə ödəyir. Saatlı rayon icra hakimiyyətinə dəfələrlə müraciət edib. Qəbula yazılanların çoxluğu əsas gətirilərək onun istəyi nəzərə alınmayıb. Saatlı rayonda olan icra hakimiyyətinin işçiləri bildirdilər ki, evsizliklə bağlı Fövqəladə Hallar Nazirliyinə aiddir, bizə aid deyil. Bizə aid olan şəhid ailələrinə və ya xud su daşqınlarına və s. Ziyan görmüş insanlara ev tikilir. Yəni, sənə ev tikə bilməyəcək. Hər iki valideynlərim rəhmətə gedib, evim yoxdur. Hal-hazırda burada mən bu evdə kirayədə qalıram. Axundov Vüsalın valideynləri yoxdur deyəndə bioloji valideynləri sağdır. Xalasına qəlb yumruğa verilmişdi. Xalasının yoldaşı rəhmətə gedibdir. Yəni, onların qəlb yumruğunda olub da, ona görə deyil valideynlərim yoxdur. Xalasının əlindən qalma evi var idi, özü satıb. Çünki o evi satmışdı, sonra maşını almışdı, maşını da satmışdı. Yəni, özünün səhlənkarlığı ucbatından qalıb. Beynəlxalq Mətbuat Mərkəzində fiziki imkanları məhdud şəxslərin mətbuat konfransı keçirilməsinə imkan verilməyib. Əvvəlcə mətbuat konfransının keçirilməsinə razılıq əldə olunsa da, sonradan müxtəlif bəhanələr gətirilərək tədbirin keçirilməsinə qadağa qoyulub. Dövlət qurumları məlumat verir ki, 1650 işlə təmin olunub. Özünə qurulmuş məşğul vasitə çərçivəsində belə bir proqram var, dövlət proqramı o çərçivədə. Yəni, mən amma demək istəyən ki, bu tamamilə yanlış bir məlumatdır. O, avadandımlar bizə verir, mənə də verir. Lakin biz bir iş yeri təmin edə bilmirik, ona görə edə bilmirik ki, biz icarə pulu verməyə, biz vergi verməyə, 50-10 şəxsə də bu haradandır. Bizim adımızdan istifadə edirlər dövlət qurumları.
Əlillərin Xeyriyyə İctimai Birliyinin üzvü 1-ci qrup Əli Zaur Seyidzadə bu haqsızlığa və problemlərin son həddə çatdığına görə vətəndaşlıqdan imtina etmək barədə Azərbaycan Prezidentinə müraciət ünvanlayıb. BMM-in mətbuat xidmətindən isə bildirildi ki, tədbirin keçirilməsindən imtina etməklərinin tək səbəbi həmin gün boş yerin olmamasıdır. Xanım, sizi nə maraqlandırır ki, müqavilə ilə işdə təşkilatlar var idi, yəni indi də var hal-hazırda. Yəni onlar tədbir keçirir deyə yazırlardı, ona görə yer olmadı, mümkün olmadı keçirmək. İmişlinin Bəhramtəpə qəsəbəsində ağaclar kütləvi şəkildə qırılıb. Sakinlər deyir ki, 50 hektar meşə zolağı məhv edilib. Əvəzində isə ərazidə süni göl yaradılır. Narazı kənd sakinlərinin sözlərinə görə hətta işbazlar onları bu faktı göz yummağa çağırıb. Əks halda vətəndaşların üzərinə şər atacaqlarından hədələyiblər. Hörmətli Azərbaycan xalqı, bu videoya baxanda ürəyiniz ağrıyacaq bilirəm, amma mən bunu məcburən bu şəkildə çəkməyə məcburam. Xahiş edirəm, baxın, İmişli rayonunun Bəhrəmtəpə qəsəbəsinin meşə zolağıdır bu. Görün, bizim gözəl təbiətimiz, gözəl sərvətimiz var. Baxın, görün, bəzi iş adamları bu torpağı, bu təbiəti necə məhv edirlər. Görün, 50 hektar meşə sahəsi məhv olunub, bu vəziyyətə gətirilib, çıxardılıb. Nədir, kiminsə cibi dolacaq. Daxil olan şikayətlə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları tərəfindən hazırda araşdırma aparılır. Araşdırmanın nəticəsi barədə əlavə məlumat veriləcək. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə. Eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz.